Çok mübarek olsun. Teşekkür ederim. Çok şükürler olsun bu günümüzde. Allah hamısına can sağlığı versin. Fəxrimizdir, hamısı fəxrimizdir. Çok son mübarek eləsin. Hoş gəlmisiniz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün qazilərimizi qorusun. İnşallah onların sayəsində bax belə toylar edirik, yaşayırıq ümumiyyətcə. Siz də hoş gəlmisiniz. Allah həmişə elimizdə, obamızda bax belə toy müsaddan eləsin inşallah Allahın köməkliyi ilə. Çox sağ ol. Vəziyyət çəkmisiniz hamınız. Sağ ol Aliz da sən də sağ ol. Hər bir Allah şəhidlərimizə rəhmət eləsin. Bu günkü bu bəyənizlə təbrik edirik. Gün o gün olsun. Dostum. Onun oğlunun toyuna gələcək inşallah. Amin. Sağ ol. Sağ ol. Sağ ol. Hoş gəlmisiniz. Al salak alkışlar ey kohumlar. Kumarsin ey başkanı terabeti. Ne güzel yaraşı nişan yazı be. Ya yaman ey. Ya zaman ey. Erzinem aydın olsun. Gün doğsun aydın olsun. Bugün gazi kardeşimiz toyudu. Ayakta ayana. Üreğden değilim. Gözlerimiz aydın olsun. Yeah.
xoşalı gəlsin. Qəhdən təbrik edirik. Mübarək olsun. Thank you.
Şehitlerimize rahmet eylesin. Ben isterdim ele bu megamda bir de gel sükutla şehitlerimizi yad eyleyek. Bəli, hamı kalkır ayağa, büyükü gündə şehitlerimizi yad eyleyir. Allah bütün şehitlerimize gəngən rahmet eylesin. Çok sağ olun. Bəli, bütün şehit valideynlerin karşısında her bir zaman baş eğmeye bizim ömürlük borcumuzdur. Allah sizleri var eləsin. Bəli, bu günleri güzel bir gündür. Öz qanı ilə, canı ilə, əməli ilə. Yani bugünkü günleri yaşayan başta bizim el sahibi kardeşimize can sağlığı arz edirik. Allah sizi var eləsin. Allah bütün dostlarını, bütün qazi qardaşlarının şəfasını versin. Yeah.
Thank you.